Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəhər sakini Etibar Yaqubov saxlanılıb. Həmin şəxsin üzərinə baxış keçirilən zaman ondan 100 gram narkotik maddə olan marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs ilkin ifadəsi zamanı həmin narkotik vasitəni qonşusundan aldığını bildirib. Evdəniz qonşuydu, Erol Tikirdənizin münasibətim vardı. Yəni 700 madde ondan almışam özüm istifadə etmək üçün. Davam etdirilən əməliyyat axtarış tədbirləri ilə Etibar Yaqubova narkotik vasitəni satan şəhər sakini Eldəniz İmanlı da saxlanılıb. Etibar Yaqubova narkotik vasitəni satmaqda şübhəli bilinən Eldəniz İmanlı ətrafında Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində sonuncuya məxsus şəhər ərazisindəki fərdi yaşayış evinə baxış keçirilib. Oradan ümumilikdə 11 qutuda ümumi çəkisi 32 kg olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar ekspertiziyaya təqdim edilib. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Eldəniz İmanlıya məxsus müxtəlif ərazilərdə yerləşən evlərə baxış keçirilən zaman aşkarlanan narkotik vasitələrin qara bazarda dəyəri təxminən 300 min manata yaxındır. Toxumunu Gürcüstandan gətirdim, öz həyətimdə əkdim, becərdim, dərdim, satmaq istədim, o da nəsib olmadı. Cəlilabad rayon polis şöbəsinin və Dövlət Sərhəd Xidmətinin Göytəpə Sərhəd dəstəsinin əməkdaşlarının birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində isə 32 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Keçirilən əməliyyat tədbiri nəticəsində rayonun Ocaqlı kəndində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Cəlilabad rayon sakinləri Salman Hüseynzadə və Amil Şərbətov saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Arkasında yolun üstündə 52 tutulma var idi. Onun dibinə qoymuşlar. Biz də rəqə saxladıq, getdi oradan götürdük. Bakı istiqamətinə çıxanda ocaqda saxladılar. Polislər saxlayan kimi də gətirdilər bizi şöbəyə. Bizə baxış keçirilən zaman maşında idi, arxa stenin üstündə. Biz də yerini görsətdik. Mirqəmər Mənsimova, İlham Məmmədov, Səs TV.